Yox, çox sağ ol. Alacağam, ikimizə də alacağam. Yox, Nə yox. içsən ondan. Yox, Onsuz da çox- alacağam qardaş. Yox, çox Sənin sağ ol. istədiyini alım. Yox, yox, sağ ol. Bizon içsən. Yox, Bizon sağ ol. içənsən. Yox, yox, sağ ol. Başladı Ataş Avtoservis Yetim komandasının oyunu. Təzə komandadır çempionatda. Uğurlar arzulayırıq onlara da. Ataş Avtoservis keçən oyunu möhtəşəm qələbə ilə başa vurdu. Görək bugünkü oyunda nə edəcək. Səbail komandasını məğlub elədi keçən oyun Ataş Avtoservis 12 qol. 12 qolla xüsusilə bütün komanda yaxşı oynadı, əzmli ilə böyük hesablı geri dönüş elədilər. Böyük hesablı məğlub olurdular və yaxşı geri dönüş eləyib qələbə qazandılar. Cərimə zərbəsi oldu Yetim komandasının futbolçusuna qarşı. Cərimə zərbəsini Yetim komandası yerinə yetirəcək. Uzun ötürmə. Ataş, Elbrus, Elbrusdan ötürmə. Məmiş və indi Fərid. Rəli ötürmə Fəriddən. Malik çatdı. Ancaq top məhz ondan meydanı tərk edir. Məmiş, Elbrus. Ataş istiqamətini ötürmə qeyri-dəqiq alınır. Malik keçir. Orxan pressing eləyir orada, alır topu və qayda pozuntusu var idi. Hakim qayda pozuntusunun olduğuna işarə eləyir. Qayda pozuntusu məhz Ataş Avtoservisə qarşı idi. Ataşın zərbəsi qapıdan yan keçir. Sağ ol qaqa. Malik. Malikin ötürməsi keçmir. İkincidən zərbə. Nihat zərbə. Oy oy oy. Samirə dəydi, öz oyunçusuna dəydi top və qapıdan zərbə olacaq. Məmiş. Ötürmə. Məmiş. Məmiş oyunçu axtarır. Ötürmə, Elbrus saxlayır. Ondan ötürmə Fərid. Topu çıxardır. Məmiş. Məmiş oyunçu axtarır. Ötürmə, ötürməsi Fərid. İmkan vermir orada. Orxan ötürmə, zərbə, oy oy oy. Qeyri-dəqiq alındı. Yaxşı zərbə endirə bilmədilər orada. Samir, ötürmə, Nihat. Malik. Malik. Zərbə, qapçı. Fərid saxlayır topu. Fərid, ötürmə, qapçı yenə. Elbrus. Top Elbrusdadır. Qeyri-dəqiq ötürmə, zərbə Həsəndən. Qapıdan yan keçdi top. Ataş təkdir orada. Ataş. Ataş. Out. Ataş outdan topu oyuna daxil eləyəcək. Geriyə. Orxan. Zərbə, qapıçı Ruslan götürür topu. Nihat, pressing, Orxan, zərbə və gol. Gözlənilməz halda hesab açılır 1-0. Orxanın, Nihadın səhvindən istifadə elədi. Orxan, Nihad orada ləngidi. Sayıqlığını itirdi orada. Nihad və Orxan bundan istifadə eləyib hesab açır, 1-0 olur hesab. Həsən. Malik, Malik. Fərid. Fərid, Ataş, zərbə. Və 2-0. 2-0. Heç bir dəqiqə keçmədi, hesab 2-0 oldu. Ataş hesabı 2-0 eləyir. Artıq az bir müddət ərzində 2-0 hesabı ilə geridədir Yetim komandası. Malik. Malik. Samir. Ruslan. Ruslan. Həsən. Ötürmə Fərid. Zərbə qapıdan yan keçir. Məmiş. Məmişdən Ataşa ötürmə Ruslan çıxardır topu. Ataş pressing elədi orada. Out olacaq. Məmiş. Orxan zərbə qeyri-dəqiq. Samir, Həsən, Nihat, ötürmə Malik, Nihat, zərbə, qeyri-dəqiq. Nihat aldadır, Fəridi ötürür. Sağ ol, qardaş. Nihat zərbə, qapçı. Gözəl seyv elədi orada qapçı. Alt olacaq. Malik topun gerisindədir. Ötürmə Samirin zərbəsi. Ataş saxlayır topu. Məmiş. Ataş. Qapçı. Hə. Bəli, olsun ötürmə. Ataş satır topa, Məmişi ötürür, Məmiş. Məmiş. Və out yetim komandasının Həsən. Elbrus yaxşı çiyinli Ataşı ötürür. İndi top yetim komandasındadır. Orxan yenə pressinqlə almışdı və qayda pozuldu. Samir içəriyə ötürmə, qapçı götürür topu. Oh, imtansız abi. Fərid, ötürmə, zərbə və gəlməyəcəkdin. Ha, nətər oldu imtahan? Belə yaxşıdır, orta vəziyyət. Prosta ki, Azərbaycan dilini hazırlığa getmir, onu bilmirəm. 150 baba. 150-ni keçir. Zərbə, qapısı götürür. İngilis yaxşı bilir. Açıq suallar var, 2 bal. Aha. 11-ni yazmışam, 5, 7 dənə deyil. Ha. Təsəvvür 6-sını yazmışam, sən bunu 6 yazmışam, birini yazmışam. Bu birinə köçürtmüşəm. Və hesab 3-0 olur. Ataş Avtoservis hesabı 3-0-a qaldırır. Yox, köçür, bizə köçürmə. Kənan nəyi var köçürüb? Kim? Kənan Nuruzadə. Tehran batırıb. Gəlib qusub eləyib, ağlayıb. Hə, ağlayır. Aha. Samir. İngilis dili, İngilis dili qrammatik 16 dənədir. 14 dənəsini düzəltdi. Qallah. İngilis dili su kimidir qaqa. Samir ötürmə və Elbrusun ötürməsi Məmişə, Məmiş. Çəkir geriyə topu, oyunçu axtarır. İngilis dili nə adı? 65 saatdır. Riyaziyyat da 65. 130 Azərbaycan dilindəki çatdırmır. 20-30 olarsa. Ataş, ə, sən İdman Akademiyasındasan. Həsən, Malik. Zərbə, qapı. Canlı aça bilərsən, 56 dənə подписчик. Yo, yo, hələ ki yox. O 56 dənə də baxmışam. Şey deyiblər mənə. YouTube özü deyəcək mənə. Malik, Malik, Qocalmışam bunu eləyəcəm. Ataş, Orxan, bu qara Zərb, Mən telefon üstə. Ataş, İldirim. keçir, Nihat, Hə, kimdir? Nihat keçir. Oyunçu axtarır, ötürməsi Malikə, zərbə, top qapının üstündən meydan tərk eləyir. Yəni imtahanı partladıb gəlib indi burada partladırlar. Kim? Elşən. Nə qədər partlatdı? 150 plus. Partlatdı yaxşıdır. Hə? Akademiyası, dedi. Akademiya. Nə akademiyası? İdman. Məmiş, ötürmə, Ataş. Ataş. Zərbə və qol. 4-0 oldu hesab. Yenə də Ataş qollar sıralayır. Hazırlaş gör nə olur. Görsən deyəsən də çıxdı. Hə, səs atıb mənə. Orada pis etmişlər ki vallahi. Evə gələndə Ayxan Geyfinə dərman zad alıb. Hə, sinifdəki. Bizim məhlədəki. Ataş yaxşı ram edə bilmədi. Samir. Samir. Həsən. Hansı? Hə. Samir. Ötürmə Nihat. Zərbə Malikdən və alınmır. Ayla o nə sifətdir Allah. Heç kimi sən yaxşı düşmürsən hə. Çoxu yaxşı düşmür. Lan oyun sən üzülmüşəm ya. Çəkirsən, yox yox, düzdür çəkir. Çəkir. Yaxşı da, baxma, qalsın qalsın. Gözü elə yandırır ki. Paylaşır, şey qıraqdan uzaq. Ha. Həsən, ötürmə Nihada. Samir. Aldılar topu Ataş Avtoservis Məmiş. Çəkir geriyə topu. Məmiş, ötürmə Ataşa. Ay ay ay. Kim pis yazıb? Ataş. Sənin dostluğu gördüm. Ruslan. Samir. Ruslan yox, lap deyirəm. Samir, yaxşı alladır Samir. Ötürməsi. Ay ay ay. Şey var, 3 nəfər fırlanmı dizəsiz. Murad, Biri sarı, sarıbaş fason. Murad. Düz çək. Hə. Rəli ötürmə. Fərid. Malik, Malik, zərbə, qapıçı və qapıdan zərbə. Sən nə vaxt görən vetsin olanla sən. Ruslan. Ruslan. Ruslan keçir, zərbə, Elbrusa dəyir top və qapıdan zərbə alacaq. Bloka deyirsən ki, hazırda bloka. Ağzım azlaşır. Tapdı. Riyaziyyata gedir hə. Az nətər bilsən? Onsuz da bilmirəm. Qəşə bilsən, hə? Bir saat vaxtım qalmışdı. Hə. Az ilə mətnə baxdım da gördüm ki, vərəqləri yığırlar. Heç şey. Ataş, Məmiş, Məmiş keçir. Ötürmə, Ataşa zərbə və 5 7-0 oldu hesab. Hazırlaş da. Coğrafiya tarixdən də qılaqıl 3-dən 5-dən yazsan. Köt. 50-60 bal. Kötmə yox. Köt uşaqlar deyirəm biz köt. 300 Yox. Bir də işin başında. O 10 dəqiqədə bir imtahan nəzərdə tutmuşuq. Hə. 10 dəqiqədə biz üzəcək. Ya Allah. Heç nə də 10 dəqiqədə bir gəlirdi. Ailəsi var qaqa, kötmə çətin. Sən hara düşmüşdün? 288-dən. Demirəm 10 dəqiqədən bir girdi içəriyə. Yəni vıq gələn getdin də 0. Ataş, ötürmə. 2 yazmış. Amma ki Azərbaycan dili çatdırıb yazsaydı, Hə. tam o 200 plus idi. 180 plus, 190 var. Mənim sən neçə bal yazmışdı? 197. Neçə? Keçən O zərbə keçən il asan deyil. keçən ilə indi də Allah düşəcək bizi. düşəcək 100%. Ataş ötürdü. Ya keçən il ya da o biri il. Ruslan getirdi topu. Malik irəliləyir. Malik'in zərbəsi və 5-1. 5-1 oldu hesab. Bizim keçən il riyaziyyatda yazmışdım. Bizim riyaziyyat qaqa asan olmuşdu. Riyaziyyatdan əslində. 21 dənə düzüm var. Keçən il. Keçən iki yazmışdım da 21 dənə düzüm. İndi neçə? Məndə İngiliscə yox, ingiliscə yazmışdım. İndiki azdır. O tap da 4, 18, 19-a, 18 yarım. Hesablayarıq indi balığı. Hesablamışam, riyaziyyat 70 saat gəlir. Ataş keçir, ötürmə. Samir. Amma 9 mart var. Hə. 9 martın ingilis dilini yazdım, 84 gəlmişdi. Amma o biraz çətin. Yəni buradakı çox çətin. Listening-i eşitməmişəm. Mən də elə, Yazmışam, amma səhv yazmışam. Onları yazsaydım 80 var idi ingilis. mən də listening-də batıram, yoxsa yaxşıyam. Bir də Orxan, nə məsələ var? Elbrus, ötürmə Ataşa zərbə və 6-1 oldu hesab. Orada verir ki, həvəsli olmaq. Yox. Aha. Mən də götürüb TV2 yazmışam. O da səhvdir. Ayla. İkisini də yazardım elə. İsmail görmürəm. Demirəm vaxt biraz şeydir. Gedim hamısına çatdırım. İkisini yazsaydım bəlkə Yazsam 5.4 oradan verir. Malik. Malik keçir, ötürür Nihada. O məhsul passiv foizli nədir o var. Hı. Orada götürüb cəmlədi. Başım qarşı götürüb təkdə yazmışam. Samirin ötürməsi və qapıçı out olacaq. Hücumdadır Yetim komandası. Zərbə və Ataş qapdan çıxarır topu. Biz oynadığımız komanda. Yox Allah. Məmiş geriyə. Biz o kimlə oynamışdıq? Bilmirəm Allah. Siz Tik-taka. Olsun da, dağıdım sana. Ha. 288 150 plus mənim üçün bəs idi. zərbə. Gələn sezonda gəlməsən. Niyə? Bezmişəm, sıxıldım. Marağı yox. Maraqlı yox, oynamaq istəyirəm. Nihad. Ataş. Zərbə. Oy ay ay. Out olacaq. Nihad, sən hardan tapmışdın ki buranı? Biz bura birinci Nəcginlə gəlmişik. Ha. Ataş. Keçir, ötürməsi. Zərbə. Ay ay ay. Nihad. Nihad alınmır. Məmiş. Məmiş. Ataş. Ay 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 Nihad qarşılayır orada. Samir. Samir keçmir ötürmə. Orxan. Məmiş. Nihad alır ondan topu. Fərid. Nihad. Ötürmə sənə. Məmiş. Zərbə. Ay, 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 ayağına oturmur top. Əsas vaxtın bitməsinə 2 dəqiqə vaxt qalıb. Nihad ötürdü topu Samirə. Samir ötürür Həsənə, ondan ötürmə, Məlikin ayaqları altından keçir top. Məmiş. Məmiş. Ötürmə, Nihad alır orada topu. Məmiş. Yox, out olacaq Yetim komandasının xeyrinə. Məlikin zərbəsi və qapının üstündən meydanı tərk eləyir top. Qapıdan zərbə alacaq. Məmiş. Məmiş Ataşı görür, ancaq Ataş çata bilmir orada topa. Samir pressinqdədir Ataş Avtoservis. 6-1 hesabı ilə irəlidədirlər. Hələ də dayanmaq istəmirlər. Fərid. Malik. Həsən ötürmə. Ayaq yaxşı oynayır. Galatasaray. Malik zərbə qapıdan yan keçir top. Qəşəngdir ha. Sən nə var? Göstərən kolyası açıq olan vaxtda. Məmiş və Ruslan çıxarır topu. Out olacaq. Out Ataş Avtoservisin xeyrinə olacaq. Məmiş. Ataş. Məmiş. Məmişdən ötürmə Ataşa zərbə və 7-1 oldu hesab. Malik ötürmə Nihadın gerisinə top. Cərimə zərbəsi. Neçə yığıb ki, ürəyi azad edir. 130 140. Zərbə və birinci səhv başa çatır. 6-1 hesabı ilə Ataş Avtoservis 7-1 hesabı ilə irəlidədir. İkinci isə başladı. Ataş Avtoservis 7-1 hesabı ilə irəlidədir. Görək necə olacaq ikinci səhv. Gəl mənim yerimə sən danış. Fərid. Fərid ötürmə Malik, zərbə qapçı. Sən səhv hesablayırsan nəsə. O mən də sən kimi hesablayıram. Mənə də 5.4 min gəlir. Zərbə və gol. Həsən hesabı 7-2 eləyir. Hesab arasındakı fərq azalır. 19 dənə qapı. Malik, Ataş. Ataşdan Məmişə ötürmə, Məmiş. Ataş zərbə, ay ay ay. Qapıdan yan keçir biraz top. Ay, o şey var, deyil. Adjective yazırsan şeydə. Listening. Ha. O 2 bal verir. Nə yazırsan? Səhv tapırsan. Hə, hə, hə. 5.4 ballıqdır o. Hə, 100%. 100%. Açıqların hamısı 5.4-dür. Nihat. Nihat. Zərbə qapıdan yan keçir top. Belə də. Samir keçir, zərbə qapıdan üstündən keçir top. Ataş. Ötürməsi. Başla. Bəli, uzun ötürmə. Saxlayır topu. Samir zərbə. Blok gəlir və out olacaq. Uzun ötürmə. Out. Qapıçı. Fərid, Fərid keçir və out olacaq. Elbrus ötürür Məmişə topu. Məmiş çəkir. Nihat. Malik. Nihat, Həsən zərbə qapıdan yan keçir. Malikdən ötürmə, Orxan qarşılayır topu. Məmiş ötürmə, oy oy Ataş zərbə keçmir, təkrar zərbə. Ruslan götürür topu qapıçı. Rəli uzun ötürməsi, Elbrus qarşılayır. Orxan. Orxan. Məmiş. Zərbə Ruslan. Məmiş. Samir keçir. Nihat. Həsən. Həsən. Malik. Həsənin zərbəsi keçmir top qapıdan. Zərbə qapının üstündən top meydanı tərk eləyir. Qapıdan zərbə. Topu ötürür Məmiş. Ataşı ötürmə. Zərbə və 8-2 oldu hesab. Ataş qolları sıralayır. Çempionatın bombardirliyinə, bombardirliyin. Ataş dəyişəcəm. Hesabı 8-2 eləyir. Çempionatda bombardirliyə namizəd də hal-hazırda Ataş. Samir keçid. Malik fırlanır. Ötürməsi keçmir. Malik. Samir. Elbrus alır topu, Orxanı ötürür. Məmiş. Qapısı çıxır. Out olacaq. Məmişdən Ataşı ötürmə. Nihat. Samir. Ötürmə Malik. Zərbə qapıdan yan keçir top. Məmiş. Ataş, Məmiş. Ataş, zərbə. Alınmadı. Nihat. Fərid. Fərid. Ötürmə Samirə. Nihat. Yaxşı alladır. Ötürməsi ancaq qeyri-dəqiq alınır. Ataşın ötürməsi də keçmir. Samir çatır topa. Alladır. Zərbə. Qapıçı çıxarır topu. Ruslan. Nihat çəkir, zərbə, qapıdan yan keçir. Zərbə, ya qapıçı çıxardır topu. Məmiş. Ataş çata bilmir topa. Məmiş. Ataş. Məmiş. Ataş. Qapıçı. Nihat. Zərbə və qapıçı qaytarır topu. Hələ ki alınmır onlarda qol. Ataş. Məmişi ötürmə. Orxan. Orxan. Qayda pozulmuşdu Orxana qarşı. Ataş. Məmiş. Ataş. Çəkir, zərbə, blok. Nihat. Malik. Ötürməsi, zərbə və qol. 8-3 oldu hesab. Məmiş. Ataş. Malik. Ötürməyə götürürlər topu. Məmiş. Ataş. Ataşdan ötürmə Məmişə. Məmiş çəkir topu. Orxan zərbə və 9-3 oldu hesab. 9-3. Fərid. Nihat. Ruslan. Orxan. Ataş ötürmə keçmir. Nihat. Malik. Malik keçir. Ötürmə. Fərid. Samirə ötürmə. Qapıdan yan keçir. Qapıdan zərbə. Küncdən zərbə. Məmiş. Nihat. Yaxın. Məmiş. Məmiş, Ataş, zərbə. Ay, ay, ay. Keçmədi. Ataşın zərbəsi qapıdan yan keçir top. Qapıdan zərbə alacaq. Məmiş. Orxan keçir, Ataşı ötürmə. Məmiş, Orxan çatmır. Ötürmə. Fərid. Alladır. Həsən. Zərbə. Ay, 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 ay. Bu nətər vuranmadılar ha. Orxan. Məmiş. Ötürmə Orxan saxlayır topu. Məmiş. Ataşın zərbəsi. Blok. Ataş zərbə qapçı. O Ruslan götürür topu. Malik keçir. Malik, Fərid, zərbə və qol. 9-4 oldu hesab. Düzdür Afqan 9-4. 9-4 oldu hesab. Oyunun bitməyinə 10 dəqiqə vaxt qalıb. Məmiş. Malik ötürmə. Məmiş. Həsən. Nihat. Malik zərbə blok. Zərbə Elbrus. Çıxardır topu. Elbrus çıxartdı. Qayda pozuldu. Nihadın zərbəsi qapıçı çıxartdı. Out olacaq. Ruslan çıxardır. Uzaqlaşdırır topu Fərid. Qayda pozuldu. Üçüncüdən zərbə olacaq. Zərbə, qapısı Ruslan. Həsən çıxardı topu. Ataş. Məmiş. Ataş. Ötürmə zərbə qapının üstündən top meydanı tərk edir. Malik imkan vermirlər, out olacaq. Fərid zərbə qapıdan yan keçir top. Qapıdan zərbə. Malik və üçüncüdən zərbə. Orxan. Fərid. Nihat. Malik. Keçir. Həsən. Zərbə qapıdan yan keçir top. Elbrus. Ataş. Zərbə, qapıcı Ruslan çıxarır topu. Üçüncüdən zərbə. Məmiş. İndi hücumdadır Yetim komandası Samirdən ötürmə. Nihat, Malik, Məmiş. Ata Məmiş. Zərbə, oy oy oy. Out olacaq. Ruslan. Nihat, Fərid, Məmiş çatdı topa. Orxan, Məmiş. Ataş. Ataş keçir. Ötürmə Orxan zərbə keçmir. Elbrus uzaqlaşdırmaq istədi, alınmır. Malik. Malik çevrilir. Zərbə və 9-5. Hesab arasındakı fərq azalır və oyunun bitməyinə az bir vaxt qalıb, 4 dəqiqə. Fərid, Məmiş alır topu, Ataş. Məmiş. Nihat. Nihat. Malik. Zərbə. Üçüncüdən zərbə. Ötürmə. Ataş uzaqlaşdırır Ruslan. Nihat. Malik. Zərbə və qapçı. Nihatın başla zərbəsi, qapçı götürür topu. Məmiş. Ötürmə, qapçı çıxarır. Malik. Nihat. Orxan çıxarır topu. Samir. Məmiş imkan vermir və out. Yetim komandasının xeyrinə. Ataş. Fərid. Zərbə, qapçı. Ruslan. Həsən. Həsən ötürdü. Nihat. Həsən. Həsən. Fərid. Zərbə. 9-6. 9-6 olur hesab. Görək bundan sonra nələr baş verəcək. Oyunun bitməyinə 2 dəqiqə vaxt qalıb. Məmiş. Ataş. Ataş. Məmişi ötürmə çatmadı. Axırıncı dəqiqədə oyunda. Samir. Zərbə. Qapıdan yan keçir. Qapıcı götürür topu. Uzun ötürmə. Top çıxır. Ruslandan irəli uzun ötürmə. Samir. Nihat. Həsən. Samir. Fərid. Nihat. Və maç başa çatır. 9-6 hesabı ilə Ataş Avtoservis komandası qalib gəlir. Yetim komandasını təbrik edir Ataş Avtoservisi.